Çəki İpək Yolu 8-ci Beynəlxalq Musiqi Festivalı musiqi sevərləri şəhərin qonaqlarını maraqlı və rəngarəng konsert proqramı ilə sevindirməkdə davam edir. Festival çərçivəsində İran İslam Respublikasından gəlmiş Təbriz rəqs qrupunun konserti olub. Qrupun rəhbəri İranda keçirilən bir çox festival və müsabiqələrin laureatı olan Ramin Gəznəvinin ifasında Bizim Yerdə mahnısı ilə başlayan konsert tamaşaçılar tərəfindən böyük maraqla qarşılanıb. Konsertin sonunda festivalın bədii rəhbəri Azərbaycan Bəstəkarlar İttifaqının sədri Frəngiz Əlizadə Ramin Gəznəviyə festivalın rəmzi simvolunu təqdim edib. Musiqilər yaxşıdır. Rəqs qrupu ilə birgə bizim çıxışımız oldu. Rəqs qrupu bir çıxış, mən bir çıxış, ancaq belə bərabər getdik başa. Məncə çox gözəl festival olacaq və daha qalanları da çox gözəl gəlib gedəcək başa. Və bu ümidlə ki, o bir illərdə də yenə 9-cu, 10-cu, 11-ci, ha belə də geçsin, bu gözəl festival davam etsin.